kimisi top oynayır, kimi şəkil çəkir. Təbiət qoynunda istirahətə üstünlük verənlər tətilini belə keçirir. Futbol oynadıq, hər şey çox yaxşıydı. Bura rəsmə gəldik, natürmort çəkməyə. Bu dağları çəkdim. Şamaxı indi ardı arası kəsilməyən turistləri qəbul edir. Buranın gözəl təbiəti yerli turistlərin bölgəyə axınına səbəb olub. Əziyyətlər, konsertlər, imtihanlardan sonra yəni çox gözəl istirahat oldu bizim üçün. Hər şey əladır, hər şey yüksək səviyyədə. Yəni ki, hər şey göz qabağındadır, həm personal gözəldir. Uşaqlar da çox gözəl istirahat elədi. Bölgəyə gələn turistlərin böyük əksəriyyəti təbiət qoynunda bu cür taxta evlərdə qalmağa üstünlük verirlər. 2 nəfərlik şəxs üçün evlərin bir gecəsi 50 manatdır. Səhər yeməyi də bura daxildir. Əgər sayda artım olarsa 4 nəfərlik şəxslər üçün ümumiyyətlə 60 manat ödəməklə burada gecələmək mümkündür. Bura gələnlər daha çox taxt evlərdə istirahat edirlər. Qiymətlərdə isə 20% endirimlər edilir. Bu endirimlər həm otel qiymətlərinə, həm də yeməklərə şamil olunur. Əsasən müştərilərin sıxlığı 5-6 bazar günlərində daha çoxdur. Biz rəhbərlik olaraq çalışarıq bu mövsümü xarakterlik daşımasını il boyu davam etsin. Təbiət hər fəsli ilə gözəldir. Qalır bu gözəllikdən bəhrələnmək. Pərvanə Mustafayeva, Rəşad Aydın, Rahim İzzətoğlu, Kanal S Xəbər.